Riyaziyyat hər yerdə kanalından hər birinizi salamlayıram. Əziz doqquzlar, artıq bugün də buraxılış imtihanı keçirildi. Yəni siz doqquzlar üçün ümid edirəm ki, nəticələriniz yaxşı olmuşdu və ümid edirəm ki, hər kəs yaxşı yazmışdı. İndi izahlarına keçək, görək, belə deyək, hansı suallar iştirak edib, necə səviyyədə iştirak edib. Bir də sabah imtihan verən bütün 9-cu sinif şagirdlərinə uğurlar arzulayıram. İnşallah hər şey yaxşı olacaq. Nəticələrinizi bizlə bölüşməyi unutmayın. Birinci sual, belə bir sualdır. Deyir, B-nin hansı qiymətində B kvadratı çıx 121 vur X bərabərdir B çıx 11. Deyir ki, sonsuz sayda həlli var. Sonsuz sayda həll. AX bərabərdir B tənliyinin sonsuz sayda nə vaxt həlli olur? A-da 0, B-da 0-a bərabər olandı. Onu da bu A-dır, bu da B deyək də buna. B kvadratı çıx 121 bərabərdir 0. Buradan da B bərabərdir plus minus 11. Onda bu B-ni də 0-a bərabər eləyək. Bu AX bərabərdir B tənliyidir. Buradan da bu 1 yazmışam, üzrlü hesab edeyim. Burada 11 imiş. B də bərabərdir 11-ə. İndi bizə deyir, B-nin hansı qiymətində? Deməli, A da 0-a bərabər olmalı, B də 0-a bərabər. Cavab hansı oldu? 11. Hər ikisini ödəməlidir. 2. ABCD kvadratının təpə nöqtələri belə bir kvadratdır. A, B, C, D. Təpə nöqtələri A 4, 1-dir. Yazdıq. C nöqtəsi 2, 1-dir. Daha doğrusu 2, mənfi 1. D nöqtəsi 2, 1-dir. 2, 1 olarsa bizdən B nöqtəsini soruşur. B nöqtəsi də X, Y-dir, yoxdur. Biz bilirik ki, kvadratın tərəfləri necə olmalı? Bərabər olmalı bir-birinə. Deməli, bir-birinə bərabər olmalı. Onda belə çıxır ki, bax, diqqətlə fikir verin. Yəni, burada nəyi nəzərdə tutublar? Onu nəzərdə tutublar ki, diqqətlə fikir kvadratdır da. Deməli, məsafələr, deməli, tərəflər bərabərdir. Onda biz AD-ni tapırıq buradan. AD-ni necə tapa bilərəm? Sondan başlanğıcı çıxıram. 2-dən 4 çıxıram, mənfi 2. 1-dən 1 çıxıram, 0. Düzdür mü? İndi... Bunu da eyni qaydada, bu tərəf bu tərəfə bərabərdir də. Bunu da eyni qaydada çıxıram. Sondan başlanğıc 2 çıx x, bir də mənfi 1 çıx y, mənfi 1 çıx y. Onda tərəflər bərabərdirsə, koordinatlar da bərabər olmalıdır. Yəni 2 çıx x bərabərdir mənfi 2-yə. Buradan x nəyə bərabərdir? Mənfi 4, müsbət 4-ə. Başa düşdüyünüzdə, baxın, bu yerini bir də deyirəm. Elə bir AD məsafəsi BC məsafəsinə bərabərdir axı. Ona görə də uyğun koordinatlar da bir-birinə bərabərdir. Və sonra burada, yəni bunun tapdıq, baxın, AD 0, 0 bərabərdir nəyə? Bizim y-qımıza. Y-qımızda nədir? Mənfi 1 çıxılsın y. Mənfi 1 çıx y. Buradan da y nəyə bərabərdir? Təbii ki, mənfi 1-ə. Yəni bizdə də koordinatları soruşurdu. Elədir, 4, mənfi 1. Cavab belə olacaq. Üçüncü sual, hesablayın deyir. Belə bir hesablamadır. 36-nın kubu. Üstə gəl, 2 vurulsun kök altında, mənfi 4 üstü 6. Belə bir misaldır. 36-ın kubu deyir, kök altında. Bilirik ki, bu ikinci dərəcədir də burada. Və burada fikir verin, 36, 6-nın kvadratıdır, bu da 3. 6 üstü 6 elədir də bu. 6-nın kvadratı üstü. 3, 6 üstü 6 üstə gəl, 2 vurulsun. Mənfi ədədin cüt dərəcədən qüvvəti elə müsbət ədəddir də. 4 üstü 6 eləyir. 4-ü üstü 6-ın da 2 üstü 2 yazsaq, 2 üstü 12-də bura eləyəcək. İndi fikir verin, burada 2 ilə bu ixtisar getdi qaldı nə? 6-nın kubu üstə gəl, 2 vurulsun. Bir də 2 vurulsun. Bununla bu ixtisar getdi, 2 üstü neçə? 6 qaldı da. Bəs salam, bu da 216. 6-nın kubu eləyir 216, 6-da val, 2-də 2 üstə 6, 64-də 2-yə vuranda 128, bu deyilədir 300, 300 neçə eləyir bu? 44, yəni cavab oldu bu. Dördüncü sual, Ələddinin 120 manat pulu var, 30%-ni xərclədi, 120-nin 30%-ni xərcləyib, neçə manatı qalıb soruşur. Yox, Ələddin 120 manatın 30%-ni xərclədi. Ələddin nə qədər pul xərclədi? Aha, yəni bundan nə qədər qaldı desə çıxardıq, buna ehtiyacımız yoxdur. Nə qədər xərclədi? Təbii ki, 36 manat xərclədi. Qaldı desə idi, 120-dən çıxardıq. Belə bir sual. Sonra bu 4 idi, 5-ə baxıram. 2 oxşar bərabər tərəfli üçbucağın perimetrlər nisbəti budursa, onların tərəflər nisbətini tapın. Biz bilirik ki, perimetrlər nisbəti
perimetrlər nisbəti tərəflər nisbətinə də olduğu kimi bərabərdir. Sahələr nisbəti isə k kvadratına bərabərdir. Onda perimetrlər nisbəti 7 isə tərəflər nisbəti deyil olacaq. Cavab 7. 6-cı sual. Sahələr fərqi 16 pi dairələrin radiuslar fərqi 2 olarsa radiusların hansını tapın? Bu fərqli sual biraz maraqlı sualdır. Necə deyir? Sahələr fərqi 16 pi. Deməli tutaq ki, PR kvadratı, dairənin sahəsi belə tapılır da, çıxılsın PR kvadratı. Bu bir radius, bu digər radius deyək də. Bərabərdir 16 pi-dir və radiuslar fərqi, onda böyükdən kiçiyini çıxıram da, bərabərdir neçədir? 2-dir. Radiuslar hasili, bizdən RR-i soruşur. Bu da düşünməyin çətindir. Buradan pi-ni çıxartsaq, pi-lər ixtisar gedir. Nə qalır? R kvadratı çıx R kvadratı. Bu da R minus R. R plus R'dir. Bərabərdir 16. Bizdə də fikir verdinizsə, əgər bunun yerinə 2 var. 16-nı 2-yə bölsəm, 8. Bir də minusu verilib bizdə neçədir? 2. Sistem tənlik tərəf-tərəfə topladım. Bunlar getdi. 2 R bərabərdir 10. R bərabərdir 5. Bizdə nə soruşur? RR. 5 budursa, təbii ki, 5-dən 3 çıxanda 2 eləyir. Kiçiyi də elədi. 3. RR də elədi. Yəni hasil də elədi. 15. Bu nisbətən maraqlı sualdır. Ama yazmaq olar. AB natural ədədlərdir. Sonra belə bir sual iştirak edib. Görək burada nə deyir? BB bərabərdik 700 neçə? 26. A üstə gəl B cəminin ən böyük qiyməti. Aha, A üstə gəl B cəminin ən böyük qiyməti. Bunda bu 10-a 11 adı da bu. Vur 10B 11B. Bunu aça bilirik artıq. Bərabər 700 neçə? 26-ya. Buradan da AB bərabərdir. 726-ın təbii ki 121-ə bölürük. 11 vur 11-ə. Bu da səhv eləmirəmsə neçə dəfə düşür? 6 dəfə düşür də. Deyilmi? 600. Bu da bəli 6 dəfə. AB hasil elədi 6. İndi məndən nə soruşur? AB cəminin ən böyük qiyməti. İndi AB cəminin ən böyük qiyməti isə bu AB də bilirik ki natural ədədlər də əvvəlcədən şərtdə verilib. Bu 2 vur 3 ola bilər. 6 eləsin və yaxud 1 vur 6 ola bilər, 6 eləsin. Başqa cür mümkün deyil. AB cəmində ən böyük qiyməti təbii ki, neçə eləyər? 7 eləyər. 7-ci sualdır bu da. 8-ci suala baxıram. 8-ci sualda deyir ki, paraleloqramın kör bucağı iti bucağından 2 dəvə böyükdür. Paraleloqramın kör bucağı iti bucağından 2 dəvə böyükdürsə, biri x-dır, digəri 2x-dır. Biri x, digəri 2x olur da, 2 dəvə böyük. Paraleloqramın da iti kör bucaqların cəmi təbii ki neçədir? 180 dərəcə. Sadə bir sualdır bu. 180, x də elədi 60. Bizdən soruşur, onun bucaqlarını tap. Deməli, biri 60-dır, digəri də 60-dır. Çünki paraleloqramdır, fikir verin. 60 qarşı 60-a bərabər. Bu da kör bucağıdır, 120-dirsə, bu da ona 120-yə bərabər. Bu da elədi 120-120. Vəssalam, 8-ci sualımız idi. 9-cu sualda deyir ki, x kvadratı üstə gəl 2m-1 x çıx m-1 bərabərdir 0 viyet, viyet teoremi belə bir sual deyəsəm viyetdir səhv eləmirəmsə indi belə verilib bir də deyir ki tənliyinin köklər cəmi mənfi 5 olarsa köklər cəmi də budur da köklər cəmi nə bərabərdir? Mənfi 5-ə veribdir bizdən isə bu sual işarəsidir, sual işarəsiymiş bu. Bunu soruşur bizdən. Köklər cəmi bilirik ki, budur da, əks işarə ilə ikinci hədəm saldı. Yəni, bunun əksi, yəni mənfi 2m-1 bərabərdir mənfi 5-ə. Əks işarə ilə ikinci hədəm saldı. Buradan 2m-1 bərabərdir müsbət 5-ə, m də bərabərdir 6-nın yarısı 3. M 3-dür. M 3-dürsə... Burada 3 yerinə qoysam, köklər asili neçə eləyəcək? Yəni, x1 vur, x2 də neçə eləyəcək? Baxın, 3 mənfi 3, mənfi 2 eləyir də. Və salam, bunu da hesablamaq üçün x1, x2-ni vuruq çıxardıram ortaq. x1 üstə gəl, x2 qalacaq. Çünki x2 2 dənədir. Yəni, mənfi 2-ni vururuq. Köklər cəmimiz də neçədir? Mənfi 5-dir. Yəni, mənfi 5-ə. Cavabımız elədir 10. Bu da maraqlı sualdır nisbətən. 10-cu sual. İştirak edib, y bərabərdir. 2x olarsa, sadə bir tənliklər sistemi. Əziz 9-dur, mənim kanalımda bundan əvvəlki videoya fikir verin. Yəni, sizə 100% düşəsi sualları və mövzuları demişəm. Onlara mütləq baxın, gedincə sabah üçün iştirak edən şagirdlər üçün yararlı olacaq. Bax, demişdim ki, 100% bu düşəcək. Yəni, dediklərimin hər biri düşübdür. Əziz 9-dur, uğurlar arzulayıram. İnşallah yaxşı olacaq.
5x burada da yerine koydum. 3 2'ye vurdum 6x. 11x beraberdir. Neyse sef dediğim 6 5 11x eller üstünü takım. Burada neyse sef mi dedim? Çünkü 21'e beraber olmur da bu. Y beraberdir 2x. Ne demek istiyorum? Y beraber 2x verilip de 5x üstte gel 2x getirip yerine koyalım. 26x beraberdir 21. Buradan 11x beraberdir 21. Yəqin ki, belki indi misalda səhvlik var. Belki 22 olmalıdır burada. 22 olsa x beraber neçə edir? 2 edir. Rahatlıqla da y tapılır neçə? 4. Yəni həllər cüt 2 ilə 4. Yəqin belə olar. 11-ci suala baxıram. Olmasa da yəni misalımız olsun kəsrlə fərq eləməz. Sonra sadələşdirin deyir. Verilib x vurulsun a üstə gəl b. Bir də çıxılsın da burada y vurulsun a plus b. Bu necə sadələşdirir? Təbii ki a üstə gəl b-ni ortaq çıxardıram. X minus y-ı da yazıram. Bəs olan misal hazırdır. 12-ci sual. 3x kvadratı ama mənfi. Üstə gəl 2x, üstə gəl 3 böyükdür, bərabərdir. Bərabərsizliyin ən böyük tam əlini tap. Mənfidən azad olaq, hər tərəfini vuraq mənfiyə. İşarələr hər yerdə dəyişir və bərabərsizlik də dəyişir. Böyük, kiçik olur. Diskriminata baxıram. 4 üstə gəl. 4 də 3, 12, bu da 36. Ən böyük təməlli. 12, 36. Burada nəsə səhv deməliyim. 2 kvadrat 4 də 3, 12, 12 3 oldu 36. Kök altında bu nələdir? 40 elədi. Bəlkə misalda yanlışlıq var. Bir dənə suala baxım. Video dayanıbmış, üzürlü sayın. Mən orasını görməmişəm. Baxın, yazmışdım. Deməli, baxın, tutaq ki, burada bunu hesablayanda kök 40 eləyir. Yəni, 4-ün üstə bunu burada 3 idi. Düzdür, baxın, əvvəlki misalda burada 3 idi. Mən özüm 5 düzəltdim. Bunu niyə? Çünki 3 olanda kök 40 eləyirdi. İrrasional kökləri çıxırdı. Bu da hardasa düz gəlmir. Bəlkə də burada 5 vermək istəyiblər. 5 verəndə diskriminatı bunun eləyir neçə? Bunun diskriminatı 4. Fikir verin 4. 4 də 3, 12. 12-ni də 5-ə vurdum 60. 64, 8 çıxır. X1, X2-sini tapırıq. Vurğuları ayırdım. X plus 1 kimi, X minus 1 kimi. İntervalda göstərirəm. Mənfi 1, 1 tam 3 deyir ki. Mənfi 1-dən solda ədədlər mənfi verəndə bura müsbət elədi. Bura mənfi, bura müsbət. Bizdən kiçikdir bərabər aralığını soruşur da. Bunun da kökləri həll elədi orta aralıq. Yəni mənfi aralıq. Yəni mənfi 1-dən 1 tam 3-də 2-yə qədər. Bunun da ödəyən ən böyük tam 50 neçədir? 1-1-dir də ən böyük tam 50. Bunu soruşurdu bizdən. Bəlkə orada 3-ün yerinə 5 vermək istəyiblər. Ola bilər. Yəni 3 verəndə köklər biraz irrasional alınır. Onu mən 5 düzəltdim. Vəssalam, belə bir misal idi. Keçirik 13-ə. 13-cü sualda deyir ki, x ədədinin üzərinə 27 əlavə etdikdə 27 əlavə etdikdə 60'dan 37 vahid büyük ədəd alınır. 60'dan 37 vahid büyük. Yəni 37 vahid büyük ədəd alınır. X hansı ədəddir? Təbii ki 97'dən 27 çıxanda 70'dir. Deməli ədəd neçə imiş? 70 imiş. Vəssalam. 14-cü sual. 2 ardıcıl tam ədədin hasili. İndi 2 ardıcıl tam. Bunu buradan yazacağım. Yaxşı görsənsin. 2 ardıcıl tam ədəd. Biri ardıcıl tam ədədin hasili tutaq ki biri x-dirsə, biri x-dirsə ardıcıl tam ədəd deyir də natural ədəd olar bəlkə də o tam ədəd. Biri x-dirsə, o biri x plus 1-dir də. Ardıcıl ədədlərdir axı. Hasili yazdım hasili. Sonrakı iki ardıcıl tam ədədin hasilindən sonrakı ardıcıl tam ədəd hansıdır? X plus növbəti 2, növbəti x plus 3. Və hasilindən 42 vahid kiçikdir. Hasilindən 42 vahid kiçikdir. Və salam, bu formada bunu həll eləyək də. X kvadratı plus x bərabərdir. Bunu buna vurdum. X kvadratı üstəgəl 5 qız, üstəgəl 6 çıx 42. X kvadratlarımız getdi. 5 qızdan 1 x çıxanda 4 qız. 6'dan 42 çıxanı neçə eləyir? 36 eləyir də. 36 x elədi neçə? 9. Bizdən nə soruşur? Bu ədədlərdən ən kiçiyini tapın. Elə ən kiçiyini çək 9 uyumuşdu.
Devam edirik. 14, 15-ci sualla. 15-ci sualda belədir. X minus A. X minus A. Bir də X plus A bərabərdir. B bölünsün C. Olarsa C də sıfıra bərabər deyildir. Belə olarsa bizdən nə soruşur? X-i tapın deyir. X-i tapın deyirsə çarpaz vururam. Çarpaz vurduq. Nisbətindən. Aha. XC çıx AC bir də BX üstə gəl nə? AB. İndi X-ları bir tərəfə yığıram. XC çıx BX bərabərdir AB plus AC. Və buradan X-ı çıxartsam nə qalır? C çıx B, bir də buradan da A-nı çıxartsam ortaq vuruq A. A-nı çıxartsam B plus C. Bizdə nə deyir buradan? Nisbətindən X-ı tapın. Bu formada yazdıq. Başqa heç nə verilməyib ki burada. Bir dənə dəqiqləşdirim. Başqa heç bir şey verməyib. Yəqin ki cavabımız bu formada olardı. Başqa heç nə verməyib. Yəqin cavablarda bu vardı. 15 idi də bu. 16-ya baxıram. 16. 16-cı sualda belə deyir. A bərabərdir 7-də 1 olarsa 7A kvadratı çıx 34A çıx 5 bölünsün. A kvadratı çıx 5A. İfadəsinin qiymətini hesablayın deyir. Belə olarsa da, yəni belə olarsa onu hesablayın deyir. Bircə saniyə kameranı düzəldim. Burada yerinə gətirib qoymaqdansa misalı sadələşdirməyə çalışmaq lazımdır. Və yaxud da gətirib yerinə də qoymaq olar. Yerinə də qoymaq olar. Vuruqlara ayırma ilə də yazmaq olar bunu. Görək, bunu vuruqlara ayırma ilə uzanacaq da. Vuruqlara ayırma ilə uzanacaq bu. Vuruqlara ayırma ilə işləyək də bunu. Diskriminatını tapaq. 34-ün kvadratı üstəqəl 4-də 7, 28, 140. Bu, deməli, 1296 edir. Bundan da nə çıxır? 36 çıxır. İndi A1-ni tapsaq, 34 üstəqəl 36 böl 2 dəvə 7, 14. Belə neçə? 70 böl 14, 5. A2-si də elədi. 34-dən 36 çıxanda mənfi 2, 2 dəvə 7, 14. Yəni mənfi 7-də 1. Onda bunu rahat vuruqlara ayırırıq. X minus 5 aynan verilib. A minus 5, bir də 7A plus 1. Çünki bunu vuruqlara ayıranda, yəni sıfırını tapanda 7-də 1 eləməlidir mənfi. Aşağıdan da A-nı çıxartsam A minus 5. A minus 5-lər getdi. Qaldı nə? 7A plus 1 bölünsün A. Buradan dər tərəfini belə deyək də kəsrə ayırsaq 7 plus 1 böl A. Bu da elədi 7 plus 1 bölünsün A da 7-də 1-dir. Tərsi də elədi 7. 7 üstəqə 7, 14. Cavab elədi 14. Bir balaca ədədləri böyük verilib, amma yazmaq olur. 17. Deməli, qayığın çayın axını ilə sürəti, deməli, çayın axını ilə sürəti, deməli, V qayıq, bir də çayın axını ilə gedirsə, V çay cəmlənir neçə eləyir? 10,8. Çünki qayıq çayla eyni istiqamətdə gedəndə öz sürətindən çayın sürəti cəmlənir. Çayın sürəti də bu olarsa, çayın sürəti verilib 4,1 olsa qayığın öz sürətini tap. Və qayıq nəyə bərabərdir? 10,8-dən 4,1-i çıxırıq. Bu da edir 6,7. Çünki çay istiqamətində gedəndə bunların sürətləri toplanır, əksinə gedəndə çıxılır. 18-ci sual çevrədir. Çevrənin 2 dənə toxunanıdır. Toxunanlar arasındır, bucaq 60 dərəcədir. Sonra çevrənin mərkəzidir. Radiusu verilib 6-dır. Bizdən soruşur, mərkəzinə qədər məsafə? A nöqtəsindən baxın, bunu soruşur. Bura qədər məsafəni sil. Biz bilirik ki, toxunanlar arasında mərkəzdən baxın, bura çəkilmiş bu xət nə rolunu oynayır? Tənbölən rolunu oynayır. Onda bu 30-dursa, bu da olur nə? 30. Və radius toxunana perpendikulyardırsa, bura da neçə dərəcədir? 60 dərəcə. Bizdə də deyir ki, bu məsafəni tapın. Baxın, bu məsafə. Bizdə bilirik ki, 30 dərəcə bıçaq qarşısındayıq. Katet hipotenuzun yarısıdır. Onda hipotenuz neçə imiş? 12. Yəni, o məsafə eləyir 12. 19-cu sual. Bir üzünün sayısı 64.
olan kubun dahiline netice ədəd 4 santimetre olan kub yerleştirmek olar. Bir yüzünün sayısı 64 olan kubdur. Bir kub, baxın, bu kubdur. Bir üzünün sahəsi. Bir üzü elə kvadratdır da, əziz dokuzlar, kvadratdır tutaq ki. Tutaq ki deyəndə, yəni 100% kvadratdır, çünki kubun hər tərəfi bərabər edir. Deməli, bir üzünün sayısı 64 ise, onda tərəfləri, tillərin içə imiş, 8 imiş. Onda kubun həcmi, bu böyük kubun həcmi nədir? V bərabərdir, 8'in kubudur da. Elə deyilmi? 8'in kubudur. İndi bizə soruşur ki, bunun daxilinə, bu kubun daxilinə tili 4 santimetre olan neçə dənə kub yerləşdirmək olar. Deməli, bir balaca kub da tutaq ki, tili 4'dür. Onun həcmi nə edir? V bərabərdir. 4'ün nəyi? Kubu. İndi bunun daxilinə bunu neçə dəfə yerləşdirmək olar? Təbii ki, bunu buna nə eləyərik? Bölərik. 8 üstü 3. 8 özü 2 üstü 3'dür. O da 2 üstü 9 eləyir. 4. 2 üstü 2'dir. Bu da 3. 2 üstü 6. Bunu da böləndə çıxılır da eləyir neçə 3. Yəni 2 üstü 3 dənə. Yəni 8 dənə neyini mək olar? Kub yerləşdirmək olarmış. Düşündürücü bir sualdır. 20-yə baxıram. Mənfi 4 nöqtəsindən 13 vahid məsafədə yerləşən nöqtə aşağıdakılardan hansıdır? 13 vahid məsafədə. Mənfi 4 üstə 13 gələrəm. Eləyər 9. Bir də mənfi 4-dən 13 çıxaram. Eləyər neçə? Mənfi 17. Bunlardan hansı verilib? 9 verilib. Cavab elədi 9. İndi hər ikisi ola bilər də. İndi bizdə biri veriləcək təbii ki. O da verilib 9. Cavab elədi bu. 21. 20 idi bu. 21-ə. 21. 21-ci sual bizə göstərir ki burada. Yox, eləmən. 19, 20'ni ötürmüşəm, üzürlü sayım. Bu 21'di. Bu sual 21 idi. 20'ni indi izah edirəm. 20 qalıbdır. Oturacağı BC olan bərabər yanlı üç bucaqdır. Oturacağı BC bərabər yanlı üç bucaqdır. Deməli, onda bu da A'dır da, təpəsi. Deməli, üç bucağın B təpəsindən AC'ye indirilmiş BM hündürlüyü. Deməli, necə deyir? Oturacağı BC olan yazdım. ABC üçbucağının B təpəsindən AC'ye indirilmiş BM hündürlüyü. Baxın, bu hündürlük çəkdim. Hündürlüyü. Onu AM14, MC4 olan parçalara ayırır. Bu üçbucağın oturacağının uzunluğunu tapın. Bunu soruşur bizden. Bilirik ki, oturacağı BC olan bərabər yanlı ABC üçbucağıdırsa, onda bura 18'dirsə, bura da 18'dir. Bunu bilirik. Onda bura 90'dırsa, bura da 90'dır da. Onda buradan düzbucaqlı üç bucaq, bura bir x olsa, bu hipotenuz eləyir. Elə deyir mi? Onda mən yaza bilərəm ki, x-in kvadratı üstəgəl 14'ün kvadratı bərabərdir 18'in kvadratına. Buradan da x kvadrat nəyə bərabərdir? 18'in kvadratı çıx, 14'ün kvadratı. Buradan da a minus b, a plus b. 18'dan 14 çıxanda 4, 18 üstə də 14 gələndə 32. 4 vur 32. Bilirik ki, x-i tapası olsaq, elə tapmıram x-i. Qoyun x kvadratından qalsın. İndi deyəcəm niyə. Bu da elədi neçə? 120. Təbii ki, neçə? 8. X kvadratı 128-dir. Bu da düzbucaqlı üçbucaqda. Burada da Pifaqoru tətbiq edirəm. Buna bir y deyək. Bu x olmasın. Onda x-in kvadratı, üstəgəl 4-ün kvadratı bərabərdir y-ın kvadratına. Bizdə x-in kvadratı 128-dir. Üstəgəl 4-ün kvadratı 16'dır bərabərdir y kvadratı. Bu elədi 144. Ondan da neçə çıxır? 12. Yəni cavab oldu 12. 20-ci sualdır. 22-yə baxmalıyım indi. 22. 22-ci belə bir sualdır. Deyir ki, N saydı burada. M'de olan M olacak burada nesef sef var diyesin. M kesişme N bize verip M kesişme N bile verip yəqin ki əziz dokuzlar yəqin bunu belə vermək istəyib. Bir dənə də belə. Sayını soruşur da bizdən. Yəni deyir ki, indi burada göstərirəm bunu. Bu M-in parçalarıdır. M, bu da N. Bu verilib A, B, C, F. A, B, C, F. Bir de X. Bura verilib D, Y, M. Bu da G, H. İndi bizdən soruşur. M-nin kəsişməsi hansıdır?
D'yi M. Deyir ki, M'də olub, D'yi M'də olmayan. Yəni, M, bu kəsişmə, bizdə kəsişmənin elementləri D'yi M'dir də, üçüdür. M'in də A, B, C, X, F, D'nin özü, bir Y, bir dənə də M. Bu, hər üçü daxildir. İndi bu, yəni bu ümumi M'dir axı, bu ümumi M'dir. İndi M'də olub, kəsişmədə olmayanlar hansılardır? A'dır, B'dir, C'dir, X'dir, bir də F'dir. Yəni neçədən oldu sayı? 5'dən oldu. Yəni şəkil məndə belə verilib sual. Yəqin ki, belədir. Fərq eləməz. Yəni hər bir halda yazmaq olur. N'də olmayanı da desəydi, təbii ki, 2 dənə idi. Yəni bunu da yazmaq olardı. 23-cü şəkillər verilib burada. Bu formada. Bu X plus Y'dir. Bu da Y'dir. Aha, bu nə deyir ki? Şəkildəki yollar paraleldir. Y-ı tapın. Y-ı tapın. Başqa necə verilib? Bir də belə bir şəkil verilib. Bura 2x-dir. Bura verilibdir. Bura verilib 2x. Bir də bura verilibdir. Belə bir şəkil. Bircə saniyə deməli paraleldir deyir. Balaca düz çəkək şəkli. Bir də belə bir şəkil verilib. Belə bir şəkil paraleldir. Belə bir ümumiyyətlə şəkil verilibdir. Deyir ki, yollar paralel olarsa, bu misala necə yanaşma olar? İndi görün, buradan PDF-i göstərə bilirəm sizə. Baxın, bəli, görünür. Fikir verin, mən biraz şəkli pis çəkmişəm. Fikir verin, bu yol ayrıcılarıdır. Yollar ayrılıb bu formada. Baxın, bu ümumi bir yoldur da. Bu bir, belə deyək də, açıq bucaqdır. Fikir verin, bu yollar parçalanıb, nə olsun parçalanıb. Yəni, əsas odur ki, bu ümumi hər birinin cəmi neçə olmalıdır? 180 dərəcə. Yəni, burada 2x, x bu da 30, neçə olmalıdır? 180 dərəcə. Yollar parçalansa da, düz açıq bucaq əmələ gətirir də, parçalanıb müəyyən. Amma eyni bir şeydir, 180. Burada 3x bərabərdir, 150. X bərabərdir, neçə elədir, 50. Bizdən nə soruşur? Y-ı tapın. Və bu da bir yoldur. Bu da parçalanıb. X plus Y plus Y. Y plus Y. Bu da nədir? Yenə 180-dir. X bizdə 50-dir. 2Y bərabər 180-dən 50 çıxanda. Eləyir neçə? 130. Y da burdan neçə elədi? Təbii ki, 65. Yəni cavab oldu 65. Əziz dostlar, 24-cü sualı izah edirəm. Əvvəl məndə yox idi, sonradan suallar əldə olundu. İki sualım yox idi. İndi onları yazmışam, həllini izah edirəm. Deməli, deyirdi ki, 4x kvadratı plus x minus 3 kvadrat ifadəsi ilə mənfi 3x minus 4 funksiyasının deyirdi, kəsişmə nöqtələrini qeyd edin. Kəsişmə nöqtələrini bir-birinə bərabər eləyərək tapırıq. Deməli, 4x kvadrat üstə qəl x minus 3 bərabərdir, mənfi 3x minus 4-də. Oradan da bərabər edirik, oxşar toplananları islah edib kvadrat tənliyi alırıq. Və o da bilir ki, 4x kvadrat üstə qəl 4x plus 1 bərabərdir 0, 2x plus 1-in mötərizə xaric kvadratıdır. Oradan x tapıldı, mənfi 2-də 1, yəni 0,5 mənfi. Aparıb yerinə qoyuruq, hər hansı birində fərq eləməz. Mən mənfi 3 x minus 4-də qoydum yerinə. Elədi neçə? Mənfi 2,5. Yəni, kəsişmə nöqtələri neçə elədi? Mənfi 2-də 1 ilə mənfi 2,5. 24-cü sual idi bu. 25-ci sualda da deyirdi ki, Günelin həftə ərzində oxuduğu, belə deyim, kitab sayları idi səhv eləməmsə. Birinci gün 16, ikinci gün 14, üçüncü gün 15 səhifə, 14 səhifə, üçüncü gün 15 səhifə. 4-cü gün 12, 5-ci gün 18 səhifədir. Deyirdi ki, həftə ərzində orta hesabla oxuduğu kitab səhifələri hansı gündəki oxuduğu kitab səhifəsinə bərabərdir? Deməli, bunları cəmləyirik. 5 dənədir də, 5 gün oxuyub. Deməli, 5-ə bölürəm, eləyir 15. Deməli, bu da neçənci günə bərabər imiş? 3-cü gün oxuduğu səhifəyə bərabər imiş. Belə, əziz 9-lar, bütün sualların izahını verdim. İnşallah sabah imtihan verən bütün 9-lara uğurlar arzulayıram. İnşallah hər şey ürəyiniz kimi, istədiyiniz kimi.